Azərbaycan şəxsiyyətinə salam. Hazırda məğlub Ermənistanın indiki vəziyyətini bir ifadə ilə başa salmaq olar. Hara qarşıb məsəd itib və bir tərəfdən Nikol Paşinyanın ciddi cəhətlə özünü hələ də ölkənin lideri kimi göstərmək istəməsi, digər tərəfdən Robert Kaçaryanın son zamanlar yaman siyasi nöqtəyə nəzərən aktivləşməsi özlü bir oza verir və digər tərəfdən də nəzərə almaq lazımdır ki, bu iki əsnə qalsa barışmaz qüvvələrin qarşı-qarşıya gəlməsi də rəsmi İrəvanda xaosun daha da dərinləşməsinə gətirib çıxarır. Həqiqətən də Ermənistanda vəziyyət heç də ermənlər üçün ürəyə yaşan deyil. Bir tərəfdən əsnə qalsa, onlar bəlkə də normal düşünüb, hazırkı vəziyyəti normal qiymətləndirib, məğlubiyyətlə barışıb təbiiqi, ölkənin inkişafına doğru addım ata bilərdilər, amma yox tam başqa hadisələr baş verir. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Real İntervyuda Beynəlxalq Münasibətlərin Araştırılması Mərkəzi İctimai Birliyinin sədri Valitol Rufiz Qonaqovla bu istiqamətdə danışmaq istəyirəm. Rusumam hər vaxtınız xeyir. Hoş gördük Elxan məlim. Rusumam həqiqətən də Ermənistanın rəsmi rəvanını götürəyə bilər. Məs məğlub olandan sonra onlardakı vəziyyətdən ümumiyyətlə başa düşmaq mümkün deyil. Düzdür, Kənardan baxırıq bizə nisbətən bəlkə də vəziyyətin nə yerdə olduğunu görmək mümkün deyil hansı qüvvələrin hara və niyə canatdığını da başa düşmək olur. Amma daxildən Ermənlilərin özləri nəyin baş verdiyini anladıdılar ümumiylə. Əslində Elqam müəllim bu elə bir vəziyyət idi ki, müharibəyə qədər də, yəni sonuncu Ermənistanın kapitulyasiyaya imza atana qədər də vəziyyət kifayət qədər dözülməz idi, ağır idi, çətin idi. Ermənistanda sosial iqtisadi böhran yaşanırdı. Və indi də üstünə gəlsək, e, demək, idarəçilik böhranı, eyni zamanda xatiq bir vəziyyət yaranıb. Və bu da gözlənən idi. Ona görə ki, Ermənistan işğalçı ölkədir, Ermənistan terrorçu ölkədir və Ermənistan e, təbii idi ki, blokada bir vəziyyətində Azərbaycan blokadaya salmışdı. Ona görə ki, işğalçıdır, ona görə ki, terrorçudur. Ermənistanın xilas yolu ümumiyyətlə həmişə Azərbaycandan, Türkiyədən keçib və bunu əlbəttə ki dərk etmədiyinə görə müharibədə acınacaqlı məğlubiyyətə uğradıqdan sonra bunu artıq proqnozlaşdırmaq demək o qədər də çətin deyildi və Nikol Paşinyan demək olar ki qısa müddət ərzində gəldikdən sonra Ermənistanda elə özü təxribatlar törətdi ki ə bugünkü böhranın bugünkü xatiq vəziyyətinin yaranmasının bilavasitə günahkarı Paşinyanın özüdür və eyni zamanda o Erməni əhalisində çox ağır bir duruma saldı və birincisi ona görə ki xeyli sayda ə canlı qüvvə baxımından itkilər verdi Ermənistan və çünki işğalçı ölkədir, terrorçu ölkədir və Azərbaycan elə bir dəmir yumruq göstərdi ki, Ermənistana və artıq itkilərin sayı kifayət qədər elə bu gün də gizlədilir. Çoxdır Ermənistan üçün. Və eyni zamanda silah-sursa, texnika baxımından 10 illərlə özünə gələ bilməyəcək dərəcədə Ermənistana Azərbaycan çox güclü bir zərbə endirdi və əlbəttə ki bununla bərabər özünün valyuta ehtiyatları olmayan, kifayət qədər xarici borcu olan və heç bir iqtisadi demək əsasları olmayan vasal bir ölkə başqa ölkələrin yardımları ilə yaşayan bir ölkənin bu gün vəziyyəti nəhayətən çox ağır bir duruma düşüb və Əhalib baxımından biz götürsək Ermənistanda onsuz da əhali az yaşayırdı. Yəni kifayət qədər ə, demək imkanı olanlar köçüb gediblər, Ermənistanı tərk eliblər, xarici ölkələrə, Rusiyaya üstüblər və başqa ölkələrə üstüblər. Ə, amma bu gün yerdə qalan əhalinin də vəziyyəti o qədər dözülməzdik ki, onlar bu gün nə Paşinyanın ə, arxasında durmullar, müdafiə etmirlər əslində, nə də ki ə, istənilən bir başqa qüvvənin eləcədə koçarıyanın. Bugün biz götürsek Ermenistan'da siyasi vəziyyəti və siyasi partiyaların və yaxud da ümumi hərəkatların vəziyyətini hardasa əhalinin 15 maksimum i 20 faizə qədəri hansısa bir siyasi qüvvənin demək üzvü ola bilər, siyasi partiyanın üzvü ola bilər. Yerdə qalan əhalinin 80 85 faizi ümumiyyətlə heç bir siyasi qüvvəni dəstəkləmir və görünür ki, aparılan orada rəy sorğularda əhalinin rəyləri də onu göstərir ki, heç Ermənistan əhalisinin bu günləri elə bir vəziyyətdə deyil ki, Onlar hər hansı bir siyasətlə məşğul olsunlar. Məhz bu baxımdan o tartışma da bu gün Ermənistanda məs 15-20 faiz üzərində gedir. Onun üstündə gedir o mübarizə də. Yəni bu baxımdan artıq Paşinyan da bunu hesablayıb ki, bəli, bu gün məğlub olub. Əslində halının 80-85 faizi heç kəsi dəstəkləmir, ümumiyyətlə siyasi proseslərə qoşulmur, qarışmır. Çünki vəziyyəti kifayət qədər ağırdır. Heç bir Ermənistanda siyasi qüvvəyə arxalanmır, inanmır. Çünki Koçaryan kimdir elə ondan qabaq ki Sarkisyan olsun, Lapet əsyan özü olsun. Onlar hamısı quldurdular, onlar hamısı terrorçu olublar. Onlar əhaliyə necə rəhbərlik edə bilərlər bundan sonra? Müharibə gətiriblər ümumiyyətlə bölgəyə və bunun nəticəsində 30 ildən artıqdır ki, Erməni halısı bu günləri öz Deməli, içərisində olan bu böhranı görür və ona görə də əlbəttə ki, o inam yoxdur və Paşinyana olan müəyyən bir dəstək də Hı -hı. gələn zaman o inam da qırıldı. Artıq müharibədə məlum oldu ki, populizm, pafoslu çıxışlar, təlxəylik və eyni zamanda deməli, təxribatçı hərəkətləri gətirdi Ermənistanı axırda bu vəziyyətə çıxartdı. Son vaxtlar məs Robert Kaçaryanın siyasi fiqur olaraq tez-tez görsənməsi belə ə, özü üçün də hər halda hımaralı bəyanatlar verməsi ki, ayrı müharibə olsa edə mənim imkan verməzdim. Uduza və ya mənim dövrümdə olsa demək müharibə ümumiyyətlə olmazdı. Bu ə, bir tərəfdən nəyə işarə edir? Bu həqiqətən də o demək idi ki, Kaçaryan sadəcə olaraq özü üçün sanki bir siyasi dividend yığmaq istəyir. Amma yaddan çıxarmaq lazım deyil ki, biz bizim prezident dəfələrlə bəyan eləyirdi ki, nəyin ki paşinyan, ümumiyyətlə Kaçaryan Sarkisyan tandeminə biz qalib gəlmişik Bəli. və müharibə onların dövründən əgər başlama başlayıbsa, start o vaxtdan verilmişdi və Paşinyan burada bir konkret bir fiqur idi. Yəni Kaşeryan özü də hansısa bir siyasi lider kimi görsənə bilməzsən. Həllə də həqiqətən də biz onlara qalib gəldik. Bəli Elqar müəllim, həqiqətən də cənab prezident İlham Əliyev ə, çıxışlarında bildirirdi ki, biz ə, deməli Sarkisyan, Koçaryan, Guldur rejiminın yarattdığı orduya zərbə vurduq, yəni onu məhv etdik, darmadağın etdik. Bu belədir. Ona görə ki, elə Xocalı faciəsinin, Xocalı soyqurumunun törədilməsindən tutmuş Azərbaycanın başına gətirilən bir çox faciələrin iştirakçısı və onun əmr verənlər elə Petrosyan özü də, Koçaryan da, eyni zamanda Sarkisyan rejimi idi. Onlar bir-birini əvəz etsələr də, əslində mahiyyətçi eynilər. Onlar bütövlükdə terrorçu və işğalçı bir rejimə rəhbərlik edirdilər. Və ona görə də məs bu baxımdan ə bu günləri bəli biz ə, indi nəzərə alsaq ki Paşinyan qısa bir müddət idi, ikili idi, hakimiyyətə gəlmişdi. Ona ordu qura bilərdi ikil ərzində. Nə də ki başqa bir şey edə bilərdi. Əslində ə, o elə olan qalanı da dağıtdı. Yəni düşündü ki Azərbaycan ə, demək ki, müharibəyə başlamayacaq, başlamaz və Azərbaycan öz torpaqlarını hərbi yolu ilə azad edə bilməz. Müəyyən o Fransa kimi və digər ölkələr kimi havadarlarına güvənirdi və ona arxayın salırdılar ki, heç zaman Azərbaycan muharebe etmeyecek Amma indi özləri də bunu artıq dərk eləyiblər və etiraf edirlər və hətta Paşaniya Paşaniyanın özü də etiraf edir ki, mən bilməzdim ki, Azərbaycan qısa bir müddətdə müharibəyə başlayar və öz torpaqlarını belə inadla azad edə bilər. Və eyni zamanda Azərbaycanı onlar düşünürdülər ki, heç zaman indiki qədər bir ola bilməz, həmrəylik ola bilməz ölkədə və vahid cənab prezidentin ətrafında, vahid komandanlığın ətrafında bütün əhali, bütün qüvələr birləşə bilməz. Yəni belə xulyalarla yaşayırdılar. Ama unuttular ki Azərbaycan, o Azərbaycandı ki, heç bir zaman bir qarış da olsa torpağını gücəşdə getməyəcəyini ali prezidentdən tutmuş adi vətəndaşımıza qədər hər bir insan bunu deyirdi. Yəni onlar bunu dərk etməliydilər. Və eyni zamanda indi Koçaryan bu günləri e, gələn kimi paşinyan onu həbs etdi, bir rəqib kimi onu gördü, çünki siyasi proseslərdə müəyyən qədər önə çıxmaq istəyirdi və aktivlik nümayiş etdirmək istəyirdi və ikinci bir tərəfdən paşinyanda o e, qalmışdı ki, zamanında Koçaryan ona qarşı hansısa bir e, və yaxud da Sarkisyan ona hansısa bir Ə, həbslər həyata keçirilmişdi ona qarşı və ə, demək ki bu bunu yaddında saxlamışdı və kin qudurət və eyni zamanda eyni şeyləri o da Koçaryan'a qarşı etdi hansı ki guya bu demokratiya pərdəsi arxasında hakimiyyətə gəlmişdi nə oldu eyni mahiyyət yəni bu gün Koçaryan'ın ə, istənilən bir formada siyasətə qayıdışı və yaxud da qayətmaması mən düşünərdim ki Koçaryan siyasi bir meyyittir yəni onun bu gün gəlib təzədən özünü bəyan eləməsi ki mən qayıtmışam siyasətə böyük xəssətə nə isə dəyişməyəcək Ermənistan üçün də, bölgə üçün də, Azərbaycan üçün də. Çünki e, nə Azərbaycan o Azərbaycan deyil. Bu gün güclü Azərbaycan var. Cənubi Qafqazın lider ölkəsi olan Azərbaycan var və e, bütöv Azərbaycan var ki, onun ali başkomandanı var və dəmir yumruğu var və güclü Azərbaycan ə, o mənada ki, bu gün qalıb Azərbaycan var və bölgədə həqiqətən də iqtisadi güdrətinə görə dünya üçün mühüm əhəmiyyət kəsb edən bir Azərbaycan var və eləcə də şərqlə qərbə, şimalla cənuba birləşdirən Avropanın enerji xəritəsini dəyişən bir Azərbaycan var və eyni zamanda bu gün Azərbaycan kifayət qədər nüfuzlu bir ölkə kimi beynəlxalq təşkilatlarda sözünü demiş ölkədir və Azərbaycan diplomatiya sahəsində də, xarici siyasətdə də böyük uğurlar əldə 70 ölkədir. Və Ermənistan nəyin ki Azərbaycanla müqayisə oluna bilməz, Ermənistan bu gün heç Afrikanın o ən geridə qalmış ölkələri ilə müqayisə oluna bilməz. Ona görə də istəy Koçarıyan gəlsin, istər indi onlar hələ Elqar mənim çox adam çıxarda bilərlər, bundan hə. sonra dəyişə bilərlər. Heç nəyə inanın ki, dəyişməyəcək. O vaxta qədər ki, Ermənistanın işğalçı terrorçu mahiyyəti dəyişməlidir. O dəyişməsə, Ermənistanı bundan da ağır vəziyyət, bundan da ağır fəlakət və vətəndaş müharibəsi bürüyəcək. Və bunun artıq Ermənistan astanasındadır. Dəfələrlə biz görmüşük ki, ordu qüvələri Ordu birləşmələri xalqa atəş açıb və bu gün də Paşinyan bütün bunları hesablayıb və görür ki, doğrudan da əhalinin Ermənistanın heç belə bir halı yoxdur ki, hansısa bir siyasi qüvvəyə qarşı orada çıxış eləsin və sair nə ensin. Yəni ona görə də bu gün Koçaryan da, Sarkisyan da heç nə dəyişə bilməyəcəklər, çünki artıq gecdir Azərbaycan qalib gəlib bu müharibəni udub ərazi bütövlüyünü bərpa edib kapitulyasiyaya imza atıb Ermənistan istənilən gələn ordakı ölkə rəhbəri bu bundan qaça bilməz. Çünki orada sülh məramları var, Rusiya, Türkiyənin monitorinq mərkəzi var və artıq Ermənistan özünün üzərinə götürdüyü bütün öhdəlikləri bir-bir yerinə yetirməlidir və necə ki yerinə yetirir, Azərbaycan onu məcbur edəcək buna yerinə yetirməyə. Əks halda bizim üçün, Azərbaycan üçün heç bir problem yoxdur ki, yəni Ali Başqamandan da bildirdi ki, istənilən halda biz istənilən təxribatın qarşısını antiterror əməliyyatı ilə alacağıq və bizə bəlkə də bir neçə gün lazım ola bilər ki, digər orada olan o terrorçuları da oradan uzaqlaşdıraq. Və yəqin ki belə də olacaq. Görəcəyik. Mən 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 çox ümid edirəm, amma mən bir məqama mənə çox maraqlı gəlir. Baş verən hadisələrə diqqətlə mən niyə gedirəm? Məs kənardan baxırıq, hamsını görürük. Söhbət ondan getmir ki, hətta bizə düşmən ölkədir və sair və elə xırsa. Sadəcə olaraq vəziyyəti görürük, analiz edirik, başa düşürük. Və digər tərəfdən ölkənin iqtisadiyyatının ümumiyyətlə olmaması, bir e, məhz 2020-2021-ci il üçün Qarabağ torpaqları Ermənlərinin əlindən çıxıb verməli çox böyük bir qida probleminin yaranması Bəli. Ermənistanda bu realdır. Başqa bir tərəfdən Azərbaycanın məsdədiniz kimi bu istiqamətdə logistik nöqteyi nəzərdən enerji daşıyıcıları nöqteyi nəzərində yolların açılması və bütün bunların hamısının varlığının fonunda bu qədər mi çətindir başa düşəsən ki, mən ya qaşayən, ya sarkisiyan, ya başqa bir yanlardan hansısa biri ki, mən ölkəni məhv apararam. Əslində qalsa mən diyanım ölkənin iqtisadiyyatının qalxmasına kömək edib. Hakimiyyətdə kimin olması mütləq deyil. Konsolidasiya mütləqdir. Ondan sonra artıq mübarizə aparar axiyası siyasət oğrunda. Bəli, siz tamamilə haqlısınız, mən sizin fikirlərinizdən razıyam, Əmir Qulməhəmməd müəllim. Əslində bu gün paşinyan məğlub olmuş bir ölkə rəhbəri kimi, daha doğrusu da məğlub edilmiş bir ölkə rəhbəri kimi, rüşvay olmuş bir ölkə rəhbəri kimi dərk edir ki və özü də bunu müsahibələrində qeyd etdi ki, Ermənistanın xilas yolu Türkiyə və Azərbaycanla ə, demək əlaqələrdən keçir, istər iqtisadi olsun, istər siyasi olsun, istər digər. Bunsuz ə, o açıq mesaj verdi ki, ə, Ermənistanın gələcəyi yoxdur və hətta ittiham etdi Koçaryan-Sarkisyan hakimiyyətini və digər bundan əvvəlki hakimiyyətləri ki, yəni onların yaratdığı bir vəziyyət idi o da gəldi bunun üzərində və Ermənistan bu vəziyyətə düşüb. Yəni öz boynundan bir növ atdı və Hı -hı. eyni zamanda o kapitulyasiyaya imza atarkən orada maddələr var və konkret olaraq indi artıq sonuncu Moskva görüşündə də bu müzakirə olundu. Kommunikasiya xətlərinin hə. açılması bu istiqamətdə iş gedir. İstər Naxçıvan dəhlizi, deməli həmin yolun açılması, istər Füzuli-dən Şuşaya və Xankəndindən deməli Azərbaycanın digər bölgələrinə və oradan da deməli Naxçıvandan da eyni zamanda Türkiyəyə hə. bura 3+3 formatını biz aid etsək və həqiqətən də bölgedə imkan var ki, barış gəlsin, sülh gəlsin. Çünki bu prosesdə bölgənin əsas nəhəng ölkələri Türkiyə və Rusiya iştirak edir. Mən düşünürəm ki, burada Gürcüstan da maraqlıdır. Bu prosesdə 3+3 formatında İran da artıq maraqlı görünür. Çünki hmm. onun üçün də dünyada o qədər yaxşı bir vəziyyət yoxdur. İndi hal-hazırda İran'a qarşı da sanksiyalar var. Və ikinci bir tərəfdən İran da gördü ki, artıq Azərbaycan əvvəlki Azərbaycan deyil, güclü bir dövlətdir. Əsas burada bizim ə e, e, xalqımızın birliyi məhz o birliyin sayəsində biz bu e, qələbəni qazandıq və göstərdik və bütün bunlar artıq dərk etdilər ki, bütün dünya ölkələri, hətta Fransa kimi bir ölkə də bu gün dərk eləməyə başladı ki, e, heç bir millətin bir olan millətin sən əzmini qıra bilməzsən, hər hansı bir təzyiq göstərə bilməzsən. İndiyə qədər Azərbaycanda hər hansı bir e, bu torpaqların işğalında e, ölkə daxili gərginlikdən istifadə edilmişdi və müəyyən bir satqınların e, torpaqları e, təhfil verməsi nəticəsində ənd onlar hansısa bir maliyyət əldə etmişlər. Amma bu bu gün mümkün deyil. Ona görə də Təbii idi ki, kommunikasiya xətlərinin açılması, iqtisadi infrastrukturun bölgədə tez bir zamanda bərpa olunması və eyni zamanda bundan faydalanıla bilər. Əgər özünün işxalqçılıq və terrorçuluq əməllərinə son qoyarsa, Ermənistan da Xlər iqtisadi münasibətlərdə, istərsə siyasi münasibətlərdə və Azərbaycanın qələbəsini tanımalıdır. Bu tanımağa da məcburdur və Ermənistan bilməlidir ki, Dağlıq Qarabağ əvvəldən də Azərbaycan bütün ölkələr Azərbaycanın tərkib hissəsidir tanıyib. Bu gün də belədir və Rusiyanın özü də artıq dəfələrlə bildirdi ki, bu ərazi Azərbaycanındır. Yəni burada başqa bir söhbət ola bilməz. Əgər hansısa bir etnik bir formada ermənlər orada yaşamaq istəyirlərsə Buyursunlar Azərbaycan pasportu ilə, Azərbaycan bayrağı ilə və Azərbaycanın konstitusiyası ilə, qanunları ilə yaşa yaşaya bilərlər. Eyni zamanda orada azərbaycanlılar və biz hələ bundan sonra məsələni də qaldıracağıq ki, təbiiidir ki, bizim tarixi torpaqlarımıza ha. eyni zamanda azərbaycanlılar da qayıtmalıdılar. Elə bu o deməkdir ki, onlar burada yaşamalıdılar. Bizim millətimiz, xalqımız özləri baba yurdlarına, indiki Ermənistan ərazisinə qayıtmamalıdılar. Qayıtmalıdılar. Təbii ki, onlar da buna imkan yaradacaqlar. Məcbur imkan yaradacaqla ilgili qal mə'lem əks halda Ərmənistan adlı dövlət mövcud olmayacaq, mümkün olmayacaq. Çünki onlar nə qədər də çalışdılar 30 il ərzində ki, nəyə nail oldular? Ha. 30 il ərzində bunlar istehcam tikdilər, süngər tikdilər, nə bilməm, amma 44 gün ərzində Azərbaycan onların hamısını vurdu, dağıtdı. Biz nəzərə alsaq kələ bir neçə günümüz bizim getdi müəyyən danışıqlara falan ara. Yəni bizə Azərbaycana nə qədər böyük təzyiqlər var idi. Ali Başkomandana, cənab prezidentə. Bunların qarşısında Azərbaycan dura-dura siz bu prosesdə iştirak elədiniz, bütün ə, 44 gün ərzində cəphə bölgəsində idik. Yəni Azərbaycan baxmayaraq ki, bizə bu qədər baskılar oldu, hücumlar oldu, amma biz tək başına öz torpağımızı qısa zaman ərzində azad etdik və sübut etdik ki, bir dəyər belə təhribatlar olarsa, yəqin ki, biz növbəti dəfə Ermənistanda dayanacağıq. Ona görə ki, cənab prezident də bunu dəfələrlə bəyan eləyib ki, bizim kiminsə ərazisində gözümüz yoxdur, haqqı iki tarixi torpaqlarımızdır. Hmm. Amma elə etməsinlər ki, Azərbaycan buna əl atsın. Çünki əgər söhbət işğaldan gedirsə, necə ola bilər? Sən burada yaşamaq istəyirsən, biz də onda öz torpağımızı tələb edəcəyik. Bu baxımdan mən düşünürəm ki, Elqam müəllim, ümumiyyətlə Ermənistanın Azərbaycanla bütün bu proseslərdə iştirakdan başqa, kommunikasiyalar açmaqdan başqa heç bir yolu yoxdur. Yəni Ermənistanın xilas yolu Azərbaycan və Türkiyə ilə əlaqələrdən keçir və Azərbaycanın ərazi bütövlüyünü, Hı -hı. Türkiyənin ərazi bütövlüyünü tanımaqdan keçir. Ona görə də mən düşünürəm ki, hesab edirəm ki, həqiqətən də biz Azərbaycan dövləti güclü bir dövlət kimi ən qısa zamanda demək bölgədə barış və sülhü necə ki müharibədə qalib gəldik, digər ölkələrlə, Türkiyənin də iştiraki ilə, Rusiyanın da və qonşu ölkələrin də iştiraki ilə bölgəmizə gətirəcəyik. Çox qısa da olsa bir məqamda istəyəm sizdən dəqiqləşdirim. Siyasi iradə düzdür, çox gözəl sözdür. Amma Ermənistanda baş verən hadisələrə baxıram və Paşinyanın atdığı addımları siyasi iradə adlandırmaq istəməzmi? Bu çox gözəl sözü məs Paşa şamil eləməyə düzgün deyil. Amma hər halda Onun atdığı addımları necə adlandırmaq olar? Əslində Paşinyan gələndə əgər bunları etsəydi biz başa düşərdik ki, ne? o bunu dərk edərək eləyir, amma bu gün məğlub olduğu üçün başqa bir yolu olmadığı üçün Artıq reallığı başa düşüb dərk etdiyi üçün başa düşür ki, başqa yolu yoxdur. Ermənistanın yeganə yolu ondan ibarətdir ki, bu gün erməni xalqına o fikirləri o çatdırır ki, yəni Azərbaycansız bu işgalla biz onsuz da ə, heç nə edə bilmədik. Yəni Azərbaycanla münasibətləri yaxşılaşdırmadan Ermənistanın gələcəyi yoxdur. Yəni bunu Paşinyan da dərk eləyir, elə o Koçaryan da dərk eləyir və o baxımdan da ə, onların daha başqa bir deyəcəyi bir söz də o yoxdur əslində. Amma özlərin sındırmırlar də belə adi qaydada düşəcək. Elqam bəyim, hər halda müharibə hər şeyi göstərdi Həd. və atılan imza da hər şeyi göstərdi. Minnətdaram səhrə olsun. Olun. Çox sağ olun, təşəkkür edirik. Ermənistandakı vəziyyəti həqiqətən də görürük və ə, mən mən həqiqətən də mart, aprel, may, iyun ayları gözləyirəm. Niyə? Məs Ermənistanda nələrin baş verəcəyi bu aylarda bilinəcək. Ac insanlar küçəyə Ermənistanda axşanda onda siyasi xaosun hansı pik həddə çatdığını görməyi deməli gəlir ki, bizim üçün mümkün olacaq. Məsələn Ermənistandakı daxili vəziyyətlə bağlı beynəlxalq münasibətlərin araşdırma mərkəzinin ictimai birliyinin sədri Rufiz Qonaqovla danışırdıq və bu istiqamətdə Rufiz müəllimin verdiyi proqnozları qısa vaxt ərzində görə bilərik. Salamat qalın. Əsas oldu.